Güzəştlərin deməli təklifləri nədən ibarət idi? Mən bir-iki məqamı qeyd etmək istərdim. Burada deməli gənc ailənin 35 yaş üzvü olaraq 3 il tibbi fəaliyyətlə məşğul olan tibb işçiləridir və gənc ailənin üzvü olmayan 15 il tibbi fəaliyyətlə məşğul olan tibb işçiləri. Yəni əsasən bu istiqamət üzrə təkliflər verilibdir və dediyim kimi yəni bu aprel ayında bu təklif verilibdir və aprel ayından sonra bizim artıq danışıqlar başlayıb indi hal-hazırda və bu nə zaman daha çox məlumat olacaq biz sizinlə paylaşacağıq.